Mart'ın 12'sinde Yunanistan'da milyarla nümayişçi yeni etiraz aksiyalarına koşulup ölümcül Katar gazasına göre ahali hükümete tezikler gösterir. Fevralın 28-sində Yunanistanın mərkəzində sərnişin və yük qatarı toqquşub. Nəticədə əksəriyyəti tələb olmaqla 57 nəfər həlak olub. Faciədən sonra ictimai qəzəb dəmir yol şəbəkəsinin uzun müddət davam edən yanlış idarəçiliyinə yönəlib. Etirazçılar Afinada parlamentin qarşısındakı meydanı dolduraraq unutmayacağıq, bağışlamayacağıq və bütün ölülərin səsi olacaq yazılan plakatlar qaldırıblar. Məlumata görə Afinada parlament binası qarşısında 5000-ə yaxın nümayişçi toplaşıb və bərabər sayda insan Saloniki şəhərinin küçələrinə çıxıb.